Bugün Müşfiq Abad qəsəbəsində 286 nömrəli uşaq bağçasının açılışı reallaşıb. Uşaq bağçası 2 mərtəbədən ibarətdir. Burada uşaqların təlim-tərbiyəsi ilə məşğul olmaq üçün 12 tərbiyəçi müəllim və 6 texniki işçi var. Eyni zamanda uşaq bağçası 127-lik və 6 qrupdan ibarət olaraq fəaliyyətə başlayacaq. ...2024-25-ci illər üçün iki yeni bağça tikilibdir və üç bağça təmir olunubdur. Bu, dördüncü bağçadır ki, Heydər Əliyev Fondunun dəstəyi ilə Müşfiq Abad qəsəbəsində əsaslı təmir olunubdur. Bu, yeni tədris ilində Laçında Zabux bağçası fəaliyyətə başlayıb, Sus və Xankəndi bağçalarının da fəaliyyətə başlanması gözlənilir. Həmçinin Təhsildə Keyfiyyət Agentliyi 100 bağçada daxili keyfiyyət sistemi qurulması ilə bağlı işlərə başlayacaq bizim agentliklə birlikdə.